Cümə gününün sıbhanəsi. Sarı yağ, 7 qələm, küncüt, yumurta, doşab. İndi sarı yağı gətiririk. Neynərik? Qoy tökək tavaya. Bu başlar. Sarı yağ tökdük bura tavaya. Dalısı götürük, neynərik? Qoyub bu qəşəng dağlaşır. Elə ki dağlaşıb, yağ elə bir bəsdir, çox yağlı zərərdir. Yağ çox yemək. Küncüdü tökək buna. Küncüdü neynərik? Təft veririk. Aram, hərarətin az edək, çox edəcək, yandırar. Onun dallısı bu 7 qələmi çəkər onun içine. 7 qələm də badam içidir, giydəkan içidir, fındıq içidir, darçindir, ondan sonra zəncəfildir, ondan sonra nədir? Budur da qaşıqdır. Yağ üçün azı, biraz tane yağ izafə eləxdiləsinə. İndi ki bu halaya etəcək. Düşür qaynamağa. Linərik. Gəldik. Doşabımızı anadarıq bunun içinə. Doşabımızı da koyduk. Neyləyəcək? Dalısı. Buna görə yumurtamızı tökək. Burada ağı getdi. Aha. İndi bunu neyle be? Geçek karıştıralım. Ta yumurtalar bununla karıştım pişsin.
Halkın ne yerli asatlar.